yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Azərbaycanda məhkum ölüb. Bakus Lentaza istinadən xəbər verir ki, hadisə penitensiyar xidmətin Bakıdakı cəza çəkmə müəssisələrindən birində qeydə alınıb. Orada saxlanılan məhkum sahib Cahangiroğlu Babayev dünyasını dəyişib. Onun xəstəlikdən öldüyü bildirilir.